Sumqayıt Şəhər İcra Hakimiyyətinin başçısı Zakir Fərəcov 9 nömrəli tam orta məktəbdə şagirdlərlə və müəllimlərlə görüşüb. Şəhər rəhbəri şagirdlərlə görüşdə onlara uğurlar arzulayıb. Bildirilib ki, Prezident İlham Əliyevin müvafiq sərəncamı ilə məktəbin binası tam sökülərək yerində müasir tələblərə cavab verən 1176 şagird yerlik yeni bina inşa edilib. 4 korpusdan ibarət olan məktəb binasında 69 sinif otağı, müasir istilik sistemi ilə təchiz olunmuş fən kabinetləri, laboratoriyalar, yeməkxana, qapalı idman və aksiya kompüter otaqları fəaliyyət göstərir. Məktəbdə şagirdlərin yüksək səviyyədə təhsil almaları üçün hər cür şərait yaradılıb. Məktəbin direktoru Tərlanə Nağıyevə məlumat verib ki, hal-hazırda məktəbdə 1333 şagird təhsil alır. Gözəl şəraitdə təhsil alan şagirdlər bir çox uğurlara da imza atıblar. Belə ki, məktəbin 9 şagirdi Respublika Fənn Olimpiadasının növbəti mərhələsinə vəsiqə qazanıb. 9 nömrəli məktəbin şagirdləri zəfər gününə həsr olunmuş Xəmsə intellektual yarışının zona mərhələsində 4 dəfə birinci yer qazanıb. Bundan əlavə onlar Sabahın Alimləri müsabiqəsində də fəal iştirak ediblər. Təhsillə yanaşı şagirdlər idmanda da bir sıra nailiyyətlər qazanıb və fəxri fərmanlara layiq görülüblər. Təhsil sahəsində keyfiyyət göstəricilərinin yaxşılaşmasını şərtləndirən amillər sırasında infrastrukturun rolu xüsusilə böyükdür. Müasir infrastruktur, güclü maddi texniki təchizat öz növbəsində keyfiyyətli təhsilə yol açır. Bu baxımdan Sumqayıt şəhər 9 nömrəli tam orta məktəbdə vəziyyət təqdirə layiqdir. Bildirək ki, son 20 ildə Respublikamızda təhsil infrastrukturunun yenilənməsi sahəsində böyük uğurlar əldə olunub. Bəhs olunan dövrdə təhsil infrastrukturunun yenilənməsi həm ümum təhsil məktəblərini, həm də ali təhsil ocaqlarını əhatə edib. Ölkəmizdə son illərdə təhsilin inkişafı ilə bağlı həyata keçirilən tədbirlər deməyə əsas verir ki, Azərbaycan öz gələcəyini daha etibarlı və inamlı görmək əzmindədir. Prezident İlham Əliyevin Azərbaycan təhsilinə diqqət və qayğısı, Heydər Əliyev fondunun həyata keçirdiyi layihələr ulu dərin təhsil siyasətinin uğurlu davamıdır. Rəhmiyyə Hüseynova, Şəmsistan Fikrətli, Elbrus İsmailov, Dünya TV.